Xəzəri onsuz, onu da Xəzərsiz təsəvvür etmək mümkün deyil. Söhbət Xəzər dənizinin simvolu hesab olunan nərə balığından gedir. Bugün məhz adı dillər əzbəri olan nərə balığından danışacağıq. Nərə balığı haqqında söhbətə başlamazdan əvvəl videonu bəyənib kanala abunə olsanız, sizə minnətdar olaram. İndi isə qaldığımız yerdən davam edirik. Dünyadakı ən nadir balıq növlərindən biri olan nərəkimlər fəsiləsinin ümumilikdə 4 cinsə daxil olan 36 növü mövcuddur. Müxtəlif vaxtlarda müxtəlif səbəblərdən 8 növün kökü tamamilə kəsilib, amma bu barədə bir qədər sonra. Nərə balıqları əsasən Xəzər dənizində, Avropa qitəsinin şərqində, Baltik, Azov və Qara dənizdə, həmçinin Adriatik və Aralıq dənizlərində yaşayır. Nərə balığına demək olar ki, bütün materiklərin sahillərində, okeanlarda da rast gəlinir. Amma onun qidasını təşkil edən canlılar əsasən dənizdə yaşadıqlarından bu balıqlara okeanlarda çox az təsadüf olunur. Nərə balığının ən geniş yayıldığı ərazi isə Xəzər dənizi və bu su hövzəsinə axan çaylardır. Hazırda Xəzər dənizində nərəkimlərin 5 növü yaşamaqdadır. Bunlar el arasında beluga adı ilə tanınan bölgə və ya ağ balıq, asatirin adı ilə tanınan rus nərəsi, sibruga adı ilə tanınan uzunburun nərə, şip adı ilə tanınan kələmo balığı və Xəzərin aşağı hissəsində yaşayan cənub nərəsidir. Qədim dövrlərdə Xəzər dənizində nərə balığının digər növlərinin yaşadığı da istisna olunmur. Sovet hakimiyyəti illərində rus ixtiyoloqları belə bir tezis irəli sürmüşdülər ki, dünyadakı nərə balığı ehtiyatlarının 80%-dən artığı Xəzər dənizinin payına düşür. Həqiqətən o dövrdə Xəzərdə xeyli sayda nərə balığı yaşayıb. Lakin həmin dövrdə balıq vətəgələrinin sayının artması bu növ balıqların sayının azalmasına, bir çox növlərin tamamilə məhv olmasına gətirib çıxarıb. Xüsusilə də ötən əsrin 80-90-cı illərindəki qanunsuz balıq ovu Xəzərdəki nərə ehtiyatlarını xeyli tükədib. Nərəkimlər keçici balıq olduqlarından kürləmək üçün şirin su hövzələrinə, əsasən də çaylara üz tuturlar. Onlar kürləmək üçün əsasən Volqa və Kür çaylarını seçirlər. Amma təəssüflər olsun ki, Kür çayında və Xəzərdə nərə ehtiyatları ilbəil azalmaqdadır. Aprel 2004-cü il tarixində Amerika Birləşmiş Ştatlarının Canlı Təbiət və Balıqların Mühafizəsi Xidməti nərə balıqları fəsiləsindən olan bölgə balığının yox olma təhlükəsi altında olan növlərin siyahısına daxil edib. Hazırda bölgə balığı da daxil olmaqla Xəzərdəki bir sıra nərə balığı növləri Azərbaycan Respublikasının Qırmızı Kitabına daxil edilib. Qanunsuz balıq ovu, dənizin kirlənməsi, çayların qurudulması və digər antropogen təsirlər Xəzərdə nərə balığı ehtiyatlarının sayının kəskin şəkildə azalmasına səbəb olur. Son illərdə Azərbaycan dövləti Xəzərdə nərə balığının sayının artırılması istiqamətində bir sıra işlər görüb. Nərə cinsli balıqların yüksək çəkiyə qədər böyüdülməsini və çoxaldılmasını həyata keçirən müəssisələrin fəaliyyətə başlaması, köhnə balıq artırma zavodlarının ən müasir qurğularla təmin olunması bu qəbildən olan işlərin sadəcə bir hissəsidir. Hazırda Azərbaycan Respublikasında nərə balıqlarının sayının artırılmasını həyata keçirən bir neçə dövlət müəssisəsi fəaliyyət göstərir. Qeyd edim ki, bu proses paralel şəkildə digər xəzəryanı ölkələrdə də aparılır. Nərə balığının həyat tərzinə gəlincə, bu balıqlara əsasən çaylarda və dənizlərdə təsadüf olunur. Nərəkimlər bir yerdə dayanmağı sevmirlər və daim hərəkətdə olurlar. Ona görə də dənizlərdə onların daimi bir ünvanı yoxdur. Ömür boyu miqrasiya edən bu balıqlar ilin fəsillərindən asılı olaraq Volqa və Kürdən Xəzərə, Xəzərdən isə yenə də Volqa və Kürə səyahət edirlər. Onlar kürülərini də elə bu şirin su hövzələrində tökür.
Nərə balığının körpəliyi də elə çaylarda keçir. Orada dayaz yerdə, çayın daşlı və çınqıllı yerlərində xırda çürülərdən körpə nərələr formalaşır. Balaca balıqlar burada boy atır, möhkəmləşib və çevikləşirlər. Sonradan cavan nərə balıqları dünyaya gəldikləri bu yeri tərk edərək dənizə üz tuturlar. Çünki dənizdə onlar üçün kifayət qədər yem var. Yem demişkən, nərə balıqları əsasən xərçəng kimilər, xranomit sürfələri və xırda balıqlarla qidalanırlar. Böyük nərə balıqları isə adətən digər balıqlarla qidalanır. Növündən və yaşından asılı olaraq, nərə kimilərin çəkisi və uzunluğu bir-birindən fərqlənir. Hazırda yetkin nərə balığının ortalama uzunluğu 3 metr, çəkisi isə 200 kilograma bərabərdir. Bu balıqlar ortalama 60-80 il yaşayırlar. Nərəkimlər fəsiləsinin ən böyük nümayəndəsi olan bölgə balığı və ya digər adı ilə ağ balıq ovlanmadığı təqdirdə hətta 120 ilə qədər yaşaya bilir. Sovet dövründə çəkisi 1 ton yarım, hətta 2 tondan yuxarı olan ağ balıqların ovlanması hallarına da rast gəlinib. Nərə balığının bu növünün ortalama uzunluğu 5 metr, bəzi hallarda isə 7 metrə çatır. Ona görə də ağ balığı və ya digər adı ilə bölgəni Xəzər dənizinin ən böyük canlısı hesab edirlər. Təbiətin bizə bəxş etdiyi bu balığın nəslinin tükənməməyi üçün hər birimiz əlimizdən gələni etməliyik. Bu bizim əlimizdədir, çünki Xəzərdə hələ də nərə balıqları yaşayır. Odur ki, onları ovlamamaqla, dənizə tullantılar atmamaqla, balıq artırma zavodlarında onların sayını çoxaltmaqla biz buna nail ola bilərik. Artıq hər birimiz anlamalıyıq ki, nərə balığı doğma Xəzərimizin göz bəbəyidir. Yəni, nərə balığı yoxdursa, Xəzər dənizi də yoxdur. Ümid edirəm, nərə balıqları haqqında hazırladığım bu video araşdırma xoşunuza gəldi. Əgər belə araşdırmaları davamlı şəkildə hazırlamağımı istəyirsinizsə, videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Sona qədər izlədiyinizə görə minnətdaram.